Bağırsaqlarınızda parazitlər varsa, dərmansız da onlardan qurtula bilərsiniz. Bu təbii üsul haqqında dietoloq İsmail Hüseyn danışıb. O deyib ki, səhər və axşam 2 ədəd mühək yemək, təbii antioksidant, antiseptik sayılır. Dərini canlandıran, sümüyü möhkəmləndirən, həzm sistemi, kişilərdə potensiya, qadınlarda ginekoloji xəstəliklərə dərman olan, ağız boşluğundakı xəstəlikləri sağaltdan bu möcüzəvi məhsulu çeynəyib udduqdan sonra bir stəkan su içilməlidir. Dietoloq İsmail Hüseyn bu proseduru 10 gün təkrarlamağı etməyi məsləhət görürəm.